Oyunlar ərəfəsində ölkəmizə gələnlər arasında idman dünyasında tanınan şəxslər də az olmayıb. Bunlardan biri də İngiltərənin Manchester United futbol komandasının sabiq hücumçusu Trinidad və Tobago'lu Dwight Yorkdur. Siz ən güclü idmançıları seyr edəcəksiniz. Bu oyunları canlı yaxud televizor vasitəsilə izləyəcək gənc nəslin nümayəndələrini ilhamlandıracaqsınız. Hər halda bu sonda Azərbaycan üçün yaxşı nəticə verəcək. Həm ölkə üçün, həm əhalisi üçün. Azərbaycanı xəritə üzərində tanıyacaqlar. İlk Avropa oyunlarında futbol növləri arasında ancaq çimərli futbolun təmsil olmasına rəğmən, bir çox idman növlərini sevən Dwight York izləməyə nəyisə tapacağında əmindir. Şəxsən çimərli voleybol mənim çox ürəyimləndi. Həqiqətən, mən bir çox idman növləri üzrə yarışları izləmək istərdim. Xüsusilə yüngül atletikanı qeyd edərdim. Bu oyunları müsbət hal kimi dəyərləndirən sabiq futbolçu onların ölkəmiz üçün irəliyə addım və gənc nəsil üçün ilham verici təkan səbəbidir. İsmail Fətəli, Etibar Qurbanov, Space.